وَاَنَّ الْمَسَاجِدَ لِلّٰهِ فَلَا تَدْعُوا مَعَ اللّٰهِ اَحَدًا Bismillahirrahmanirrahim. Elhamdülillah ve ahdu ve salatu ve selamu ala men la nebiye ba'da. Demeli, Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Demeli biz, tarbiyyat ile evlat fi dev'il kitabı ve sünne. Şeyh Fevzan'ın risalesi de, evladın terbiyesi barede de, Kur'an ve sünne ışığında. Biz demeli kaldık 11. sayfada. Sonra devam edildi. Şeyh buyurur ki, vücubu terbiyyatı ile emne ala salah. Yani, evladların terbiye, yaxşılığa terbiye olunmağı. Yani valideyn fikir vermelidir. Yaxşılığa aparan, yaxşılığı da ne bir en birinci ibadetle, en birinci dinle. En din en yaxşı yaxşılıqdır, en güzel yaxşılıqdır. En güzel adillikdir, en üstü adillikdir, en üstün əxlaqdır. Lakin insanlar bəzilər bunu başa düşmür. Şeyh buyurur, Şeyh Fevzan, Hafizullah. وَعَلَى ذَٰلِكَ يَجْبُ عَلَى الْآبَاءِ وَالْاُمْهَاتِ الْاِنَايَةُ بِتَرْبِيَةِ الْأَبْنَائِهِمْ عَلَى الصَّلَاحِ لِكَيْ يَكُونُوا عَمَلًا صَالِحًا لَهُمْ فِي حَيَاتِهِمْ وَبَعْضُ مَوْتِهِمْ Vacibdir ki, valideynler övladların tərbiyəsinə məşğul olsunlar, islah olsunlar. Yani günahlara gedməsinlər, tərbiyəli olsunlar, əxlaqlı olsunlar, yerin bilsinlər hər şeyin. Bu valideynlerin borcudur. Bunlar hamısı valideynler təsir edilir. Valideynler hər zaman insanın əqidəsinə təsir edilir. Hədisdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, insan müsəlman kimi doğulur, fitrə üzərində. Sonra onun valideynleri Yahudi eləyir, sonra valideynleri Nəsrani eləyir, valideynleri Məcus eləyir, dütpərəst. Fikirsiz valideynlerin təsiri necə böyükdür. Ona görə valideynler ciddi olmalıdır. Çünki bu tərbiyyə valideynlərin xeyrinədir. Həm həyatlarında, həm öləndən sonra da. Çünki əvvəlki dəstə gördünüz. İnsan salih övlad qoyub gedəndə nəinki həyatında, öləndən sonra da ona faydalar verir. Şeyh buyurur. Ayə gətirir, deməli Təhrim surəsi 6-cı ayə. Allah təala buyurur. Ya eyyuhəlləzîne əmənu qû anfusakum və əhlikum nara və qûduhannâsu vəl hicara. Ve başka ayda Allah Teala buyurur: "Ve'mur ehleke bis-salati ve's-sabri aleyha, la nes'aluka rizqa. Nahnu narzuquk. Ve l-aqibatu lit-taqva." Taha suresi 132. ayet. Allah Teala bu ayelerde de bize tövsiye eder ki, emir eder ki, evlatlarımızı, öz nefsimizi ve ehlimizi cehennemden koruyaq. Ve hemsinin emir eder ki, sabırla evlatlarımızı emir eleyik. Namaz kılmaqları. Ve Allah Teala buyurur ki, biz senden risk, biz senden hiç ne istemiyoruz. Eksine biz sana veririz her şeyi. Ve İbn Ömer'in rivayetini getirir. Ve kullukum ra'in ra'in ve mes'ulun an ra'iyyetihi ve li imam ra'in ve mes'ulun an ra'iyyetihi ve raculu ra'in fi ahli ve mes'ulun an ra'iyyetihi ve li mer'atu ra'iyyetun fi beyti zawjiha ve mes'ulun مسؤولة عن رعيتها والخادم راع في مال سيده ومسؤول عن رعيته فكلكم راع وكلكم مسؤول عن رعيته متفق عليه. وابن عمر rivayetini getirir Şeyh Fevzan Hafizullah. Burada Peygamber sallallahu aleyhi ve sellem buyurur ki herkes mesuliyet taşıyır. Neyin üzerinde de onun üzerinde. Mesela kişi öz ehlinin üzerinde mesuliyet taşıyır. Ona göre cevap verici. Kadın öz evi, öz zövcəsi üzerinde mesuliyet taşıyır. Xidmətçi öz seyyidin malı üzərində məsuliyyət daşıyır. Və hər kəs məsuldur və məsuliyyət daşıyır. Nəyin üzərində qoyulub o? Nə verilib ona? Buxari Müslim rivayet edib. Və başqa hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki: "Və qala Ali sallallahu aleyhi ve sellem: "Muru evladakum bi salati və hum abna'u sab'a sinin. Və dribuhum alayha və hum abna'u al-ashr. Və farqu beynahum fil madaji'." Ravaha Abu Davud. Başka hadiste Peygamber sallallahu aleyhi ve sellem buyurur ki öz övladlarınıza namazı 7 yaşında artık deyin, emir edin. 7 yaşı həddi buluqca deyil. Kızda 11-12 olsa da oğlanda 14-15 olur. Allah ki ondan qabaq fikir versin artık onları hazırlaştırma lazım ona. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki övladlarınızı 7 yaşında artık namazı deyin, emir edin. Vadribuhuma aleyha ve hum abna'u 10 yaşında artık vurun. Vurun yani o demek değil.
götür çubuğu çək ona və ya yumruqla vur onun üzündən. Yox, yəni tələbə artır. Biraz tələbə artır. Aha, 10 yaşında. Yəni uşaq böyüdükcə diqqəti artır. Fikir versiniz. Sonra nə deyir Peyğəmbər sallallahu əleyhi və səlləm? Və fərqu beynəhum fil mədaci. Və onların yerin ayırın. Məsələn, qardaşla bacıdır, yerlərin ayırın. Ayırın yerləri. İmkan olsa otaqların. Və sonra başqa hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Ən Əbdillah ibn Amr qal. Qala sallallahu əleyhi və səlləm, Kəfə bil mərri ithmən ən yudəyyə mən yəqud. Və burada başqa hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm Abdullah ibn Amr rivayətini gətirir. Deyir ki, kifayət edər, yəni günah. Yəni sənə aid olan bir şeyi baxmayasan. Nə lazımdır verməyəsən. Bu hədis Riyaz-ı Salihində də keçir. Və hətta babın adı ailəyə nəfəqə mal xərcləməyin vacibliyi. Ailəyə yəni baxmağın. Və burada həm tərğib var, həm tərhib var, həm qorxuzur, həmçində rəğbətləndirir ki, ailəyə baxmaq. Və ümumiyyətlə nəyin üzərində məsuliyyət daşıyırsan. Hətta heyvana. Olmaz heyvana, məsələn, saxlayırsan, gəl ona baxasan. At saxla, öldür acından. Olmaz, haramdır. Fikirləşsiz deyin, bir dənə insanlara, heyvanlara da təbiəti həmçinin fikirləşir. Təbiətin təmizliyi, küçələrin təmizliyi. Hamısı dindədir. Və həmçinin bu hədis daxildir o adamlara ki, boşanma baş verib, kişi öz uşaqlarına baxmır. Və bəzən imkanı var, baxmır. Uşaqlar atanındır. Sən uşaqlara baxmalısan. Yəni, ana məcbur eləyir ki, aliment ver. Bəzən görürsən ki, ana heç məcbur eləməz alimentə. Lakin, ata baxmır uşaqlara. Onda ana məcbur eləyir onu. Yəni, övlad atanındır. Uşaqlara baxmaq lazımdır. Hətta boşasan belə. Öz qadınlığı. Uşaqlar sənindir. Onlara baxmazsan, anasının yanında olsalar da. Baba hədis ona dəlalət eləyir. Və sonra şeyx buyurur ki, Hafizəllah, Əl-hidayətü növən, hidayət iki növdür. Və kətiru minən nəsi lə yəfəlül əsbəb illəti toynuhu alə tərbiyyəti əbnəih. Və lə yubdilu əsbəb illəti yənşəul ibn bisəbəbihi alə təqva və hubbil xeyr və yəqa ibnuhu fil masiyyə bisəbəbi idəin nəs. Və lə hidayətü növən, hidayətü dəlalətü və irşadı və beyan və hədiyi mutalibi bihəl cəmiyyə, mutalibi bihəl cəmiyyə və yə dəlalətü nəs. إلى الخير وحثهم على فعل الخيرات وترك المنكرات وهي المذكورة في قوله تعالى وإنك لتهدي إلى صراط مستقيم وهداية التوفيق والإلهام والقبول وهذه لا يملكها إلا الله فإنه سبحانه يهدي من يشاء برحمته قال تعالى إنك لا تهدي من أحببت ولكن الله يهدي من يشاء وهو أعلم بالمهتدين وقال تعالى إن عليك إلا إن عليك إلا البلاغ وقال جل وعلا ليس عليك هداهم ولكن الله يهدي من يشاء يعني هداية مسألة هداية يعني insanların düz yola düşmesi. Tabii ki bazı insanlar şeyh buyurur ki rahimullah hafizullah düz yola terbiyede evlatları düz yola aparan sebeplerden istifade edemirler. Eləmirlər. Və nəticədə nə olur? Uşaq gedir, günahlar eləyir. Uşaq gedir, nəşə çəkir. İndi cəmiyyətin ən böyük bəlalarından biridir. Patı, matı və s. Nəşə. Hələ mən başqa şeylərdən danışmıram. Hamısı nədəndir? Alimlər belə deyirlər. Yəni, övladların pozulması taxsır valideynlərdədir. Ən birinci məktəb evdir. Ən birinci müəllim valideyndir. Deməli, valideynlər düzgün tərbiyə verməyiblər. Düzdür, Allah bilsin, deyəcək, bu nə danışır, səndədir taxsır, səndədir. Nə deyirsən, deyinə. Düzgün tərbiyə verməmsən. Ən birinci də tərbi nə eləmək lazımdır? Allahdan qoxsun, Allaha inan. İndi deyəcək, molla ola, yox, molla yox. Müsəlman ol, molla yox, müsəlman.
Çünki bu sənin xeyrivə deyə, ey valideyn, sən bunu bilsən. Sən onu Allahdan qorxan etsən, ibadətdə etsən, o bayra çıxsa da qorxacaq, eləməyəcək işlə. Amma sən belə eləsən ki, ingilis dili zad öyrənsin, zad bayra çıxanda tamam başqa şey olacaq. Sən onu görməyəcəksən. Amma sən onu dini öyrətsən, o biləcək ki, ata görməsə də, anı görməsə də Allah görür, Allah işidir. Əksinə deyil, sən xeyrivədir, sən o bilmirsən. Ona görə şeyx də buyurur, rahimallah, valideynlər düzgün səbəbləri götürmürlər. Və nəticədə uşaq pozulur və gedir azır fikirlərində, əxlaqında, hər bir şeydə. Və şeyx buyurur ki, hidayət də iki cürdür. Biri Allahdandır, biri də insanlar özləri yönətməlidirlər. Səndən hərəkət olmalıdır ki, Allah da səni yönətsin. Sənə seçim verir baxı. Sən mütləq təbliğ eləməlisən, təbliğ eləməlisən, deməlisən, sadəcə düzgün səbəblər götürməklə. Və buna toxunur şey, o da mühümdür tərbiyədə övladın gələcəyi üçün. İnşallah bu gün iki dərsdə bunu da deyənaq, gələn dərsdə inşallah davam edəyərik. Şeyx Fozanın risaləsi Tərbiyyətül Əvlad fi davil kitabi və sünnə. Allah şeyhi qorusun, Allah bizə işi faydalardan etsin. Və səlamu aleykum və rahmetullahi və bərəkatuhu.